Hər kəsə mərhəb arkadaşlar, kanalıma hoş gəldiniz. Yepyeni bir video ilə qarşınızdayım. Arkadaşlar, bugünkü videomuzda yalan dizisinin setindən yepyeni görüntülər gəldi. Dizimizin setindən olan mühteşəm görüntülər sizlər üçün YouTube kanalımda video halində sunuyorum. Umarım bəyənirsiniz. Arkadaşlar, videomu bəyəndiyseniz kanalımı izləməyi və bildirim butonuna basmayı unutmayın. Şimdilik benden bu kadar olsun. Yeni videomuzda görüşmek üzere. Hoşça kalın.